arkadaşı da onunla gelmişen Maşatçel sakiniyim. Gelin gelin. Beni ora gönderirler, bura gönderirler. Onun üstüne, bunun üstüne. Bir ili çaydı. Benim Nicat Həsənov, Eldar oğlu, benim pulumu alıbdı Naxçıvandan. Bakıda yaşayır, mərkəmə işə baxmır. 8 aydır gəlirəm, gedirəm. Gəlirəm, gedirəm. Xahiş edirəm nazir, məni qəbul elə Ağdaşdan. Ağdaşdanın Maşatçəl sakiniyəm. Ad familiyanız. Ad familiyam Məmmədova Bəsti Məcnun. Nə deyib alıb pulu sizdən? Bunu məndən Kamran Əliyevin adı ilə alıb ki, Kamran Əliyevdən mən sənin oğluna bəraət alacağam. Sən oğlu qutaracağam. Sən qutarıb çıxıb gedərsən. O addan alıbdı 1 il 2 aydır. Beynəlxalq banka pul ödəyirəm. Mən 220 manat yoldaşım pensiyalı gedib hər ay 90 manat banka pul keçirirəm. Məni bax belə orada salıbdı. Gəlirəm, gedirəm. Özüm də ağır diabet şəkər xəstəsiyəm. 7-8 aydır pensiyamda kəsilib. Vəziyyətimiz nə oldu? Məni biz xahiş eləyirəm. Nazir məni qəbul edin. Daha mənim geriyə yolum yoxdur. Sözümü deməyə yerim yoxdur. Məni qəbul eləsin. Kimin qəbulunu istəyirsiniz sizə? Nazirin. Nazir məni qəbul eləsin. Nazir məni qəbul eləsin. Başqa hara müraciət eləmişsiniz bu barədə? Kamran Əliyevə dəfələrlə nəzərdə yazmışam. Müdafiə fonduna yazmışam. Nərimanovda Çingiz Qənizadənin oğlu Nərimanovun milisinin prokurorunun rəisidir. Onun yanına getmişəm. Deyib Ağdaşdanam, 3 günə sənin pulu alıb verəcəm. 8 aydır gəlib gedirəm, hələ bir xəbər yoxdur. İki dəfə mərkəm olub, mərkəməyə girmir gəlib, gəlmir. Mərkəmə indi nə onu tutmur, nə cəzalandırmır. Gəlin. Xanım, nə qədər puldur? 5500 pulum alıbdır. 1000 manat bank ödəmişəm, bugünkü günə qədər. 1000 manatdan da çox yola verib gəlib getmişəm. 1-2 aydır bu yollardayam. Mən xahiş edirəm, nazir məni gəl. Xanım, siz oğuzu nəyə görə tutmuşlar? Siz bir dəfə prokurorun önündə tutmuşlar. Duya, milisə müqavimət edir, heç nə. O oğlumu tutulmağı haqqında davu iş qutarıb. Mən Nicat Həsənovdan pulumu istəyirəm. İddia edirsiniz ki, bugündən Ədliyyə Nazirliyi qarşısında aksiya keçirərək burada oturacaq. Ümumiyyətən, Ədliyyə Nazirliyindən bundan əvvəl də qəbul olmuşsunuz, bildirirsiniz ki, işlərinizə baxılmıyor. Baxın, mən ancaq nazir istəyirəm, məni qəbul eləsin sözümü deyim. Ayrı yolum yoxdur. Prezidentə də səslənirəm. Məhkəmələr başlı başına buraxılıb. Məhkəmələr işə baxmır. Məhkəmələr günə cinayətkəri qaldırır göyə. Günahı olmayanı ayağının altına qoyub əzir. Bizim sözümüzə işdən yoxdur. Xanım, məhkəmənin qərarı çıxıbmı? Məhkəmənin qərarı çıxıbdı. 2 dəfə məhkəmə olub. Gəlmir məhkəməyə. Məhkəməyə gəlmir, məhkəmə də tutmur. Bir ayda heç çağırmుrlar da bizi. Gözün qap gəlirlər. Bir dəqiqə gözün gəlirlər. Burda nəzərə gedən də öylə. Burda oturacam, nazir məni. Qəbul edin, tək oturacam burda. Beycə burda yatacam. Məni qəbul edəsin. Xanım, indi oğlunuz buraxılıbdır. Nə qədər? Oğlumu buraxılıbdır, ayağına qandal vurmuşdur. Ha, ev məhbusluğuna buraxılıb. Ha, ev məhbusluğuna. İndi Allah'a şükür ondan da qutarıb, o da daha qutarıbdır. Mən işim bir dənə bu... Gədən adı yadımdan çıxdı. Nicat? Nicat Həsənovdandır. Mən pulumu vermir, özə vəzən gəlir ki, 7-8 yerdə öyüm var, mən daydayım var, satıb özümü qutaracam, köpəyin qızı, sənə pul verməyəcəm. Axşam da zəng eləyib, bax bilən. Təhdid olunmaqlarınızla barəsində müraciət eləmişsinizmi qurumlara? Hər yerə demişəm, hər yerə. İş gedib çıxır mərkəməyə, mərkəməyə gəlmir bu adam. 2 dəfə mərkəmə olub gəlmir mərkəməyə. Gəlmir. Niyə mərkəmə tutmur bu cinayətkarı? Kamran Əliyev mənim dayımdır, mən onun işçisiyəm. Baş prokuror Kamran Əliyevin adından istifadə edib. Bəli, bəli, xuliqanlıq eləyib, dələ duzluq eləyib. Gəlib ora da demişəm, diski də vermişəm, ərizə də vermişəm. Bax, buyum orada idi. Ağdaşda Əzizov Əhməd var, vəkil. O yazıb Pramoy prokurorunun da üstünə. Pramoy hər yerə. Mərkəməyə həmin bu Nicat Həsənovdan da danışıb. Xaxın bulun gətir. Bu adam deyir ki, mən sənə pul verim. Mənim daydayım da var. Görsən heç mərkəməyə də gəlmirəm. Məni tutmurlar. Xanım, hər hansı bir əsas var əlinizdə? Əsas? Bunu vermək haqqında. Hə, 4 nəfəri şahidliyə ilə vermişəm. Əsas da var. Boynuna da götürüb. Ki, gətirib çumda veriblər. Filan yerdə veriblər. Mərkəmə tədbir görür. Niyə görmür? Səbəb nədir? Bilmirəm. Səbəb nədir? Deyir, daydayım var. Zəng eləyir mənə də. Acıq verir ki, 7-8 yerdəyim var. Sən mənə söylüsən, sən mənə Paşinyan demisən. Mənə belə demişsən, mən sənə pul verməyəcəm. Özümü qutaracam, sənə pul verməyəcəm.
Paşinyan sözü. Sizin elinizde değilsiniz, senetler var. Ne senet var sizin elinizde? Senet! Yazmışıq da neçə dəfə prokuroruldan cavab gəlibdi, araşdırma gəlibdi. Ondan sonra bu saat burada telefonda səsi var, diskiyə götürüb gətirmişəm. Xahiş edirəm, nazirlik mənim diskimi götürsün, məni qəbul eləsin, baxsın. Mənə inanmış səsi burada, adı burada, özü burada. Diskidədir, bax diskini götürüb gətirmişəm. Bu gündən neçə gün müddətində Ədliyyə Nazirliyinin qarşısında aksiya keçirdədirsiniz? Mən pulumu alıb verincək, mən kasıb adamam, Beynəlxalq Bankdan pul götürüb vermişəm. İndiyətən 1000 dollardan da artıq pul ödəmişəm. Xahiş edirəm, zəng eləyib soruşsunlar. Mənim yanı qəbul eləsin. Nazirliyə heç ara getməyəcəm. Nazirlik qəbul eləsin məni. Mənim pulumu götürüb alıbdı. Sağ ol. Sağ ol. Sağ ol. Elini ver. Sen mənə qalxacağım basma. Gəl, gəl, gəl. Hanım, ne çay gidermişsiniz? Bir ili çaydı. Bir ili çay 4 gündür. Pulumu alıptı. Bize de azıcık verir ki, ben siz benden pul alabilmezsiniz. Gitmeyin, niye? Tamam, bak sizi kabul aparan şahs ad soyadını bildirmedi. Ümumiyyətən siz Ədliyyə Nazirliyinə görüşürsünüz. Mən nazirlik deyirəm, mən o mənim qabuluna getmirəm onu. Kimdirsə deməyəcək, getməyəcəm qabuluna. Mən nazirlik deyirəm. Pramoy nazirliyə gedirəm. Baxılmır da, mənim işimə baxılmır. Mən hara gedim? Bəs kimə deyim sözümü? Xadım, bu qurumda olmuşsunuzmuş. Gəlmişəm bir dəfə bura. Qapıdan biri deyib ki, mən nömrə verib ki, ged öydən zənginlə. Özə də acıqlanıb ki, az nə istəyirsən? Kim deyib bu? Ədliyyə Nazirliyinin sizi? Bilmirəm, tanımıram. Ədliyyə Nazirliyinin qapısından biri oğlan. Görsün, tanıyasınız. Görsəm, tanıyaram, amma bura döyülür. Bu tərəfdən indir. Oğlum, kim görsən, nazir istəyirəm mən. Gəlin, də qabulunlarım. Nazirsizsiniz. Xeyr, daram, nazirin qabulu səbətlə mətləşəm, gəlin, nazirin qabulu. Mən nazirin özünü istəyirəm. Siz özünü niyə təqdim eləmirsiniz? Başı siz, siz Ədliyyə Nazirliyinin bir məmur işçisi kimi özü təqdim etmirsiniz. Xanım gəlin. Niyə təqdim eləmirsiniz özü? Səbəb indi xanım, xanım nazirlə görüşmək istəyir. Qəbul olacaq, nazir onu qəbul edəcək. Nazirlə görüş, nazirlə görüşə biləcəksiniz yoxsa? Mən nazir ilə görüşmək istəyirəm, ancaq nazir. Daha ayrı şey adam baxmır. Burada işləyirdi, bax həmin mənə acıqlanan oğlan. Sizə nə demişdilər? Az nə istəyirsən? Dedim, heç nə istəmirəm oğlum səninlə. Bu da demişlər sizə, xanım. Ümumiyyətən qəbul... Kim qəbul eləyəcək, onu deyin də. Zorakçılıq göstərmədi, ayağım qapı arasındadır, neyinirsən? Məhkəmələr rayonda da, işə baxmırlar. Ağdaş məhkəməsi hələ. Xanım. Xanım, bəli, bəli. Bir zəhmət olmasa bu şey. Ad soyadınızı bir daha deyərdiniz. Məmmədova, Bəsti Məcnun qızı, Ağdaş rayonunun kənd sakiniyəm. Baş prokuror Kamran Əliyevin adından. Hörmətli izləyicilər, baş prokuror Kamran Əliyevin adını istifadə edin. Bir dələ duz, duyduğumuz kimi Ağdaş rayonuna gəlmiş vətəndaşı dolandırıb, 5500 manat pul alıb və bir ilik 2 ay, 4 gündür deyir, mənim pulumu vermir, məhkəməyə müraciət etmişəm deyir. Məhkəmələr baxmır, əlində sənədlər var deyir. Adamın deyir, pul aldığına dair 4 dənə şahidin də, bir şahidin iştirakı ilə bərabər kağızlar da var, səs qayıtları var, lakin buna baxmayaraq deyir, məni məhkəmə prosesi düzgün aparılmır, işə baxılmır və eyni zamanda adamı məhkəməyə belə gəlmir. Mənim deyir, hətta təhdid edir, deyir, mən 7-8 yerdə evim var. Mən onu satıb verəcəm, özümü qutaracam, mənim arxamda dayım var, adamım var, ancaq mən sənə pul verməyəcəm. Və buna görə də xanım bu günləri gəlib Ədliyyə Nazirliyinə görüşə, xanımı qəbul otağına aldılar. Biz də indi burada gözləyib görək, sonra nə olur. Sağ olun, sağlıqla qalın, kanalımızı bəyənin, abunə olun, paylaşın, təşəkkürlər.